Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala Muhammedin ve alihi tahirin. Euzu billahi mineşşeytanirracim. Elem ye'tikum nebe'ul lezine min qablikum kavmi Nuhin ve Adin ve Samud وَالَّذ۪ينَ مِنْ بَعْدِهِمْ. Allah-u Teala Hazreti Musa'ya memuriyet verdi. Bir risaleti verdi. Ve o risaleti bu esastaydı ki insanlara nur versin. Ve insanları Allah günlerine hatırlasın. Cəmiyyətdə mənəviyyət və mənəviyyəti təbliğ etmək nuraniyyət verməkdir, nurlandırmaqdır cəmiyyəti. Bir fiziki nur var, cismi nuru var, günəşdən, işıqdan, bir mənəvi nur var, insanın ruhunun aramışı, sakitliği, ruhunun bəsirətli olmağı, düşüncəli olmağı, ruhunda sağlam bir qəlbə malik olmağı, bunlar nurdular insanın ruhunda, daxilində. Peyğəmbərlər gəliblər insana nur versinlər. Və bu da bir özü nurdur, məcazi deyil, həqiqi nurdur. Nur iki növdür, maddi nur və mənəvi nur. Həm də peyğəmbərlər gəliblər Allah günlərini xatırlasınlar. Geçmiş proqramlarda ərz elədik, Allah günləri o günlərdir ki, orada müminlər qələbə çalıblar, zalimlər aradan gediblər, məhv olublar, dağılıblar. Bir növ Allah öz tədbirini görsədir, Allah öz Rəbbiliğini aləmdə görsədir, öz həkimliğini, hikmətini aləmdə görsədir. Onlara deyərlər, Əyyamullah. Buyurur ki, Hazreti Musa öz qovmuna Nuhun qovmunun taleyini izah elədi, Samud qovmunu izah elədi. Və həmçinin o qovmuları ki, Nuhdan sonra, Samuddan sonra, Addan sonra gəlmişdilər. Ki, buyurur, bunların siz çoxunun adını bilmirsiniz. Amma çoxlu qovmular var idi, ta yetişib dünya bizim ərsəmizə, bizim zamanımıza, bizim şəraitimizə. Hamı bu dünyada bir fürsəti tapır, fərd olaraq, cəmiyyət olaraq, hakimiyyət olaraq bir fürsəti tapır, ta özünü dirçəssin, özünü tənəzzülə aparsın, bir fürsəti tapır, insan bu aləmdə öz inkişaf prosesini, öz dirçəliş prosesini diqqət eləsin, hamıya bu imkanat var.
hamı beraber imkanata malikdir bu işe nisbət. Bu sözün mənası bu der, hamının beraber imkanı var. Hamı beraber imkanata, inkişafa birdi. Eğer benim imkanatım azdı, məsuliyyətim azdı, benim eğer 10 dirhem imkanatım var, 10 dirhemle imtihan olunuram, 10 dirhemle dirçelişe yetişirəm. Eğer o birisinin ayrı qədər müxtəlif bir imkanatı var, o da ona uygun. Hamı bu nisbətdə eynidir. Çün insanın dirçəlişi imkanatına nisbətdir. Bu nisbəti hesablasın, hamı eyni addım ata bilər Allah yolunda. Çün özünün şəraitinə uygun, imkanatına uygun, vəziyyətinə uygun haman addımı atar ki, o birisi ata bilir. Mümkündür o min addım gərək ata. Sən o min addım əvəzinə bir addım atasan. Sənin bir addımın bərabər ola onun min addımı ilə. Çünki onun imkanatı o qədərdir ki, min addım atsa olar bir addımı sənin. Hər halda insana, cəmiyyətə, təşkilata, müəssisiyə, hakimiyyətə bir fürsətdir. Lakin dünyanı Allah varisdir. Dünyanın varisi Allah'dır. Mən bir zamanı gəlirəm, mənim tayım bir zamanı gəlir, bir cəmiyyət bir zamanı gəlir, bir ümmət, bir millət bir zamanı gəlir, sonra bir ayrı nəsli gəlir, ta Allah bu yeryüzünə varisdir. Ona görə buyurur ki, baxın qovmi Firona, baxın qovmi qəblilərə və Musa da öz qovmuna özündən əvvəlkilərə deyir. Deyir, baxın qovmi Nuha, baxın qovmi Ada, baxın qovmi Səmuda, baxın tarixdə olan müxtəlif insanlara ki, gəliblər, bir fürsəti əllərinə verilibdir, ixtiyarlarına verilibdir, bəzisi bu fürsətdən istifadə ediblər, bəzisi də bu fürsətdən istifadə eləməyiblər və hər halda gediblər. Buyurur ki, Ələm yətikum, aya sizə gəlmədi? Bu söz Hazreti Musanın sözüdür. Ayət 9, Surə İbrahim. Aya gəlmədi sizə nəbəulləzinə min qəblikum? Onların xəbəri ki, sizdən qabaq idi. Sizdən əvvəlkilərin xəbəri sizə gəlmədi. Nəbə adi xəbərlərə deməzlər. Nəbə o mühim xəbərlərə deyərlər nəbə. Onların mühim hadisələri ki, hələm-hələm aradan getməz. Məsələn, qovmi Nuhun qərq olunması. Hazreti Nuh cəmi düzəldir Allahın dəsturu ilə və o qovmi ki, inad elədilər, tərsilik elədilər, Hazreti Nuhi lağa qoydular, istehza elədilər, inkar elədilər. Allahın nişanələrini göz yumdular, onlar boğuldular. Buna deyilə nəbə. Aya sizə gəlmədi sizdən əvvəlkilərin xəbəri, qovmi Nuhin, Nuhun qovmi və Adin, Adın qovmi və qovmi Səmudin, Səmudun qovmi, ki, bunların hərəsinin hadisələri vardı. Səmud ki, Salih Peyğəmbərin ümməti idi. Və o dəvəyi ki, istədilər mucizə, mütəalın əmri ilə Salih Peyğəmbər dəvə çıxatdı dağdan mucizə olaraq. Dəvə təbii halda dəvə təvəllüdündən ata-anası dəvə olar. Lakin dağdan çıxdı. Və müəyyən hadisələr ki, bunlar da eyni halda ki, gözləri ilə bu hadisələri gördülər, inkar elədilər, yenə Peyğəmbəri ayrı nisbətlər verdilər, yenə haqqı qəbul eləmədilər. Axırda bunlara bəla gəldi, bunların xəbəri sizə gəlmədi. Vəlləzinə min bədihim və həmçinin o quruhlar, o adamlar ki, bunlardan sonra idilər, ta yetişsin sizə. La yə'ləmuhum illəllah. Çox, indi onların
adlarını, hadiselerini Allah'tan başka hiç kim bilmir. Məlumdur, bəs tarixin bir hissəsi sənədli deyil, bir hissəsi o cür də etibarlı yoxdur. Yəni, mütəbər nəqli yoxumuzdur bir hissəsində. İndi bir tarixlər yazıblar, nəsli aparıblar ta Adəmə qədər. Ortada Allah-u Teala buyurur, La yələmuhum illəllah. Bu tarix, bu hadisələri Allahdan başqa heç kim bilmir. Yəni, qeybi xəbərlərlə ola bilər insan xəbərdar olsun, vəhy ilə, Peyğəmbərin vasitəsi ilə. Amma adi yolla, təcrübə yolu ilə, kitab yolu ilə, kitabxana yolu ilə o hadisələrdən eləyə bilməsən xəbərin olsun. Caethum rusuluhum bil bayyinat. Hamısı bu işdə müştərək idi. Əcib sözdür bu. Bunu tamamı bu qovmulara peyğəmbərlər gəldi özdə bil bayyinat. Aydın nişanələrindən. İstər o qovmuları ki siz tanıyırsınız. Qovmi Nuh, qovmi Samud, qovmi Ad. İstər o qovmuları ki siz tanımırsınız. La ya'lamuhum illallah. Allahdan başqa hətta o qovmun indi adını da tanımır. Eşib. Gəlib tarixdə gedibdir. Hamısında bir umumi qanun var. O da budur ki, biz peyğəmbər göndərmişik. Bəs bu sualı ki, bəzən verirlər, aya başqa ölkələrə də o peyğəmbərlər var idi, ancaq peyğəmbərlər bu orta şərqdə idi ya yox? Yox, orta şərqdə də idi. Orta şərqin peyğəmbərləri Quranda, səmavi kitablarda gəlibdir. Ona görə bizim yadımızdadır, bilirik. Lakin başqa yerlərin peyğəmbərlərinin adlarını bilmirik, tarixini bilmirik. Ona görə xəbərimiz yoxdur, nəinki yoxdur. Çün ayə buyurur ki, qəd caethum rusuluhum. Hamısına bunların peyğəmbərləri gəliblər. Əslən, umumi bir qanundur. Allah-u Teala hüccətsiz qoymaz yeryüzünü. Hər insana bir yolla hidayət yolunu görsədər, hər insana bir yolu görsədər ta haqqı tapa bilsin. Buru caethum rusuluhum bil bayyinat. Özdə peyğəmbərlər gəlməyiblər təkcə dəstur versinlər. Burada həm tərbiyə yolunu öyrədir, həm təbliğ yolunu öyrədir. Atanı ki uşağını istəyir tərbiyə eləsin, müəllimi ki uşağını istəyir, tələbəsini istəyir tərbiyə eləsin, bir alimi ki istəyir bir yerdə danışsın, bir müəllimi ki istəyir bir yerdə söhbət eləsin, mühazir eləsin, buyurur bel bəyyinat, aydın sübutlarla, aydın nişanələrlə. Peyğəmbərlər gəliblər göz açsınlar, nə göz bağlasınlar. Heç kim peyğəmbərlərdən deməyib bizə körcurana baxın. Çorçurana sözümüzə təslim olun. Aydın nişanələrlə həm peyğəmbərliklərini sübut ediblər, həm əqidəyi ki gətiriblər. Çün peyğəmbərlər iki dana bizə məhsul gətiriblər. Bir, bu iki mən Allah tərəfindən peyğəmbərəm, mənə bir unvan var, o da Rəsulullaham, bir bu söz gətiriblər. Bir də aləmdən həqiqətləri bizə çatdırıblar. Allah var bu aləmdə. İnsanın
ölüm ilə qutulmur həyatı, bərzəx aləmi var, qiyamət aləmi var. Pəs bir peyğəmbərlərin sözləri var özlərinə nisbət ki, mən nəbiyyəm, mən rəsuləm. Bir sözləri var aləmə nisbət ki, bu aləmdə Allah var, bu aləmdə insanın taleyi fəqət ölüm ilə qutulmur, bərzəxi var, qiyaməti var, ruh əbədi bir varlıqdır. Bu muhteva, o da özlərinin unvanı. Hər bu ikisində bel bəyinat, aydın nişanələrlə gətiriblər. Əgər deyirlər, mən rəsulam, mən peyğəmbərə möcüzə göstəriblər. Əgər muhteva sözlərində Allah var, tohid var, qiyamət var, insanın bərzəxi var, bunlara da subut gətiriblər. Peyğəmbərlər heç vaxt çorçurana iddia eləməyiblər və insanları gözü bağlı yola aparmayıblər. Həmişə gözü açıb yola aparıblar. Bil bəyinat. Bəşər bəzən təəssüf olsun. Çün sərxoş olubdur dünya maraqlarına. Dünya cazibələri bilələrini cəzb eləyibdir. Əsən subut görmür. Aydın nişanə istəmir görsün. Mütaliə istəmir eləsin. Tohidin subutların, maadın subutların, qiyamətin istəmiriş bunlara baxsın. Fəqət xoşu gəlir qiyamət olmasın, çün indi bino yaşayır ki, məsuliyyətsiz formasındadır. Kim oradan xəbər gətiribdir? Məcər qiyamətin subutu budur, kim oradan xəbər gətiribdir? Məcər riyaziyyat qanunlarını bir nəfər xəbər gətirər, riyaziyyat qanunlarını subut eləyərlər. Riyaziyyat qanunlarının müadilələri var, onlarla subut eləyərlər. Hər elmin bir subut sahəsi var. Hər elmin bir subutlaşma yolu vardır. Fəlsəfə elmin bir növ, fizika elmin bir növ, başqa elmin bir növ, hər elmin bir subut formaları var. İndi mən riyaziyyat formalarına istəyirəm, qəbul eləməyim, deyim, kim xəbər gətiribdir? Məcə bir nəfər riyaziyyat qanunlarını başqa yerdən, başqa aləmdən firişdə mələk gəlib xərəbə gətiribdir. Onda gərək riyaziyyat qanunlarını qəbul eləmirik. Onun subutlarına baxarlar, görərlər, subutları düzdür ya yox. İlahiyyat qanunları da öcürdür. Düzdür, xəbər gətirənlər də vardır. Dirilənlər də var. Quran nişan verir ayələri ki, onlarda bəzi insanlar bərzəxdən qeydiblər dünyaya. Hər halda o bir xırda bir məsələdir. Əsas o dəyə, əsas oradan gəlmə dəyə, əsas budur ki, aya, dəlil var, subut var bərzəx aləminə, qiyamət aləminə, əqli subutlar var, əqidə və ilahiyyat elmində buna subutlar nə cür gətiriblər? Onu gərək mütalə eləyək, onu gərək araşdıraq. Çün hörsələ yoxdur, sərxoşdur öz dünya marağına, bəzən nəfs İhatə eləyib günahlarla bir yerdə, o nəfsin ihatəsindən çıxa bilmir, dünya marağından çıxa bilmir, sərxoşluqdan həyə oyana bilmir, ona görə bir sözü danışır. Buru ki, ləqət caətxum rusuluhum bil bəyinat. O peyğəmbərlər bəyinatla, aydın nişanələrlə onlara gəliblər. Amma bilirsiniz, onlar nə eləyiblər, insanlar? Bəzi insanlar peyğəmbərlərin qarşısında təslim ruhiyyə tapıblar. Təslim olublar, çün subutlara baxıblar, aydın nişanələrə baxıblar. İstər peyğəmbərliklarına subut, möcüzə, istər dinlərinin möhtəvalarına subut, aydın subutlar. Hər ikisi sahədə də təslim olublar və iman gətiriblər. Bəzilər yox. İman gətirməyənlər nə cür bu peyğəmbərlərlə qarşılaşıblar? Quran bir dənə termin işlədir. Təfsirçilər müxtəlif məna eləyiblər bu sözü. Buru ki, bunlar fərəddu əydiyəhum fi əfvəihim. Bunlar əlləri ağızlarına qeytəriblər. İndi kimin əllərini ağızlarına qeytəriblər? Qeytərənlər kimdilər? Bu ayə müxtəlif təfsir ediblər. Şayət 10-15 təfsirdən çox bu ayənin məna ediblər ki, mən bəzisini sizə ərz edirəm. Bir mənası budur ki, bunlar
öz əllərini peyğəmbərlərin ağzına qoyublar. Məcazi olaraq, yəni mane olublar peyğəmbərlərin azad təbliğlərindən. Peyğəmbərləri istəyirlər sustursunlar. Rəddu əydiyəhum, yəni öz əllərini peyğəmbərlərin ağızlarına qoyublar, qoymayıblar danışsınlar. Bilirsiniz ki, bəzən yalan demokrasiya olar, yalan azadlıq olar. Əyri söz danışsan azadsan, günah söz danışsan azadsan, haram sözlər danışsan azadsan, haram səslər pəxş yaysan azadsan. Amma məntiqli din sözü danışsan, aydın dini sözlər danışsan, onda fəraddu əydiyəhum ilə əfvahim. Susmağa məcbur edirlər. Bir qarşı durma peyğəmbərlərin qarşısında bu idi. Peyğəmbərləri çalışırdılar, sustursunlar. Bu bir təfsir, digər təfsirləri də inşallah gələn gələsə. Əssəlamu aleykum və rəhmətullah və bərəkat.